değerli dostlar, her birinizi hoş gördük, her vaktiniz hayır olsun. Bugün size 30 Eylül 2021 yılın astroloji prognozlarını söyleyeceğim. Koç burcu. Bəzi qanqaraçılıqlar gözlənilsə də səbir nümayiş etdirməlisiniz. Əmin olmadığınız proseslər barədə qəti fikir söyləməyin. Bir sözlə, riskə getmək, mübahisə etmək, hətta səfərə çıxmaq olmaz. Buğa bürcü. Ümumi çalarlarına görə uğurlu ərəfə hesab etmək olar. Qarşılıqlı münasibətlərdən tutmuş əməli fəaliyyətə qədər hər şey zövqünüzə uyğun olacaq. Həm də ağzı dualı olmaq tövsiyə olmuş sizə. Bugün çoxlu dualar edin. Əkizlər bürcü. Əsasən nahara qədər fəaliyyətlə bağlı uğurlu anlarınız çox olacaq. Bunun üçün aktivliyinizi də artırmalısınız. Sonrakı saatlarda isə, yəni günortadan sonrakı saatlarda isə köhnə problemlər gündəmə gələ bilər. Xərçəng bürcü. Risk etməyə məhkumsunuz. Çünki mövcud ideyalarınızı gerçəkləşdirməkdən ötürü başqa yolunuz qalmayıb. İndi güzəştə getmək yalnız zərərinizə işləyə bilər. Axşam maraqlı insanlarla görüşəcəyiniz gözlənilir. Şir bürcü. İxtiyarınızda olan bu gözəl gündə üzərinizə düşən başlıca vəzifə ədalətli qərarlar çıxarmaqdır. Baş verən situasiyaları düzgün qiymətləndirin. Yeni qərarlar səmərə verə bilər. Qız bürcü. Gərgin situasiyalarla rastlaşma ehtimalınız var. Ələxüsus da kənar təsirlər əsəblərinizi qabarda bilər. Təmkinli olun. Yeni sövdələşmələrə başlamaq istəyirsinizsə gün ortaya saxlayın. Tərəzi bürcü. Yeniliklər yolunuzu gözləyir. Rastlaşdığınız insanların əksəriyyəti qayğılarınızı sizə unutduracaq. Qonaq çağırılsanız həvəslə razılaşın. Ümumiyyətlə, bugün yola çıxmaq uğurlu ola bilər. Əqrəb bürcü. Ciddi işlərin həllinə həvəs göstərməyin. Əks təqdirdə sizə mane olanlar tapılacaq. Yaxşı olar ki, əsas diqqətinizi istirahətə yönəldəsiniz. Ürəyiniz istəsə, qonaq da getmək olar. Oxatan bürcü. Fəaliyyət zəminində uğurlarınız mümkündür. Bunun üçün ilk növbədə işgüzar sövdələşmələrinizin sayını artırmalısınız. Amma səhhətinizi də qorumalı, mübahisədən qaçmalısınız. Oğlaq bürcü. Daxili sıxıntılarınızın artacağı mümkündür. Bu isə ətrafınızda olan insanların etibarsızlığından doğacaq. Bir tərəfdən səhhətinizdə, digər tərəfdən isə münasibətlərinizdə problemlər də mümkündür. Su tökən bürcü. Kənardan kömək olmasa hər hansı naliyyətə yetişə bilməyəcəksiniz. Ümumiyyətlə, tək başına gün ərzində heç bir iş görməməlisiniz. Bugün yeganə uğurunuz ailə-sevgi münasibətlərində mümkündür. Balıqlar bürcü. Daxili sıxıntılarınızın xeyli azalacağı gözlənilir. İstənilən prosesdə ədalət prinsiplərindən bəhrələnin. İmkan verməyin ki, sizi aldatsınlar. Hətta sevgidə də qətiyyət göstərməyiniz tövsiyə olunur. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.